Salam, Səbail rayonu 91 saylı tam orta məktəbin kimya müəllimi Gülnarə Nəbiyeva. Kainatda ən geniş yayılmış bu elementin tarixi kəşfi hələ 16-cı əsrdən başlayır. İlk dəfə 16-cı əsrin birinci yarısında onu Alman əlkimiyaçısı və həkimi Paracels almışdır. O, sanki bizim yer planetinin nüvəsinin mərkəzində yerləşir. Təbiətdə geniş yayılmış bu qaz demək olar ki, bütün başlanğıcların başlanğıcıdır. Bəs onda görəsən, onun adı nədir? Onun adı məhz hidrogendir. Əvvəlki dərslərimizdən bildiyimiz kimi, 1783-cü ildə suyu sintez edən Antoine Laurent Lavoisier yanar qaza hidrogen, yəni su əmələ gətirən adını vermişdir. Deməli, hidrogen oksigen kimi içdiyimiz suyun nəfəs aldığımız havanın tərkibinə daxildir. Məhz su hidrogen mənbəyi hesab olunur. Bəs görəsən, oksigen kimi hidrogensiz də yaşamaq mümkündür? Xeyr, oksigen kimi hidrogensiz də heç bir canlı yaşaya bilməz. Hidrogenin fiziki xassələri. Amma hidrogen qazı oksigendən fərqli yüngül qazdır. O, adi şəraitdə rəngsiz, iysiz, dadsız, suda az həll olan havadan 14.5 dəfə yüngül qazdır. Maye hidrogen rəngsiz, bərk hidrogen isə qara oxşar kütlə şəklindədir. Hidrogenlə doldurulmuş sabın köpüyünün sürətlə yuxarı qalxması məhz bunu sübut edir. Hidrogen elementi sərbəst halda H2 molekulundan ibarət qaz halında bəsit maddə əmələ gətirir. Hidrogenin kimyəvi xassələri. Hidrogen adi şəraitdə kimyəvi cəhətdən aktiv deyil. Onun molekulu davamlıdır. 1 mol hidrogen molekullarını atomlara parçalamaq üçün 436 kilojoul enerji tələb olunur. Hidrogen qeyri-metallarla və aktiv metallarla yalnız qızdırılma şəraitində reaksiyaya daxil olur. 1. O, qeyri-metallardan yalnız fluorla adi şəraitdə reaksiyaya girir. Reaksiya tənliyi ekranda göstərilir. 2. Hidrogenin oksigenlə və ya hava ilə qarışığı zamanı gürültülü partlayış baş verir. Reaksiyadan sonra qabın divarında su damcıları görünür. 2 həcm hidrogen və 1 həcm oksigen qaz qarışığı gürüldayıcı qaz adlanır. Deyilənləri sübut etmək üçün gəlin hidrogenin su ilə gürüldayıcı qaz əmələ gətirməsi video təcrübəsini müşahidə edək. Təcrübə üçün kip aparatından və su ilə dolu böyük şüşə qabdan istifadə edilir. Böyük şüşə qabın ortasına, içərisinə oksigen qazı doldurulmuş silindir yerləşdirilir. Bu silindirin 1/3 hissəsinə isə ucu kip aparatına birləşdirilmiş və hidrogen qazından ibarət qazaparan boru yerləşdirilir. Bu zaman oksigen və hidrogen qazları su olan şüşə qaba buraxılır və qazaparan boru oradan çıxarılır. Sonra isə kibrit çöpü ilə spirt lampası yandırılır. Bu video təcrübənin sonunda qazlarla doldurulmuş silindrin sudan çıxarılıb, yuxarı hissəsinin əlin köməyi ilə aşağı yuxarı tərəflərə çevirərək örtülməsi və ağız nahiyəsini açıq saxlamaq şərti ilə spirt lampasının alovuna yaxınlaşdırmaqla gürüldayıcı qaz səsinin eşidilməsi müşahidə edilir. 3. Hidrogen nəinki oksigenlə, eləcə də xlor qazında yanır və onun həmin qazla qarışığı da partlayış verir. Bu reaksiya işığın təsiri və istiliyin ayrılması ilə baş verir. Alınan hidrogen xlorid qaz halında maddədir. Onun sıda məhlulu xlorid turşusu adlanır. Hidrogenin xlorda yanması zamanı hidrogen xlorid qazının əmələ gəlməsi maraqlı təcrübələrdəndir. Bu məqsədlə gəlin, hidrogenin xlorda yanması video təcrübəsini müşahidə edək. Hidrogen qazının varlığını sübut etmək məqsədi ilə təcrübə üçün
kip aparatından və içərisi xlor qazı ilə doldurulmuş ağzı bağlı silindirdən istifadə olunur. Kip aparatına bərkidilmiş qaz aparan boru vasitəsilə yüngül qaz olan hidrogen üzü aşağı tutulan sınaq şüşəsinə yığılır. Sonra qaz aparan boru sınaq şüşəsindən çıxarılır və üzü aşağı spirt lampasının alovuna yaxınlaşdırılır. Bu zaman pax səsinin eşidilməsi sınaq şüşəsindəki hidrogenin saflığını sübut edir. Artıq hidrogen olan sınaq şüşəsi qaz aparan borunun ucuna yaxınlaşdırılır və qaz aparan borunun yandırılması müşahidə edilir. Bundan sonra ucu hidrogenlə yanan və havanın oksigeni ilə təmasda olan qaz aparan boru silindirin içərisinə daxil edilir. Bu zaman hidrogen xlorda yanmağa başlayır. Reaksiya nəticəsində hidrogen xlorid alınır. Hidrogen xlorid isə suda həll olaraq xlorid turşusu əmələ gətirir. Bu video təcrübədə göstərilən nəm halda olan lakmus kağızının turş mühitdə qırmızı rəngə boyanması müşahidə edilir. 4. İçərisində əridilmiş kükürt olan sınaq şüşəsinə hidrogen verilməsi zamanı lax yumurta iyi verən hidrogen sulfid qazı alınır. 5. Hidrogenin azotla reaksiyasından əmələ gələn amonyak praktikada geniş tətbiq edilir. Amonyakın suda məhlulu naşatır spirti kimi tibbdə istifadə olunur. Hidrogen qeyri-metallardan yalnız silisium və fosfor ilə, eləcə də nəcib qazlarla, o cümlədən helium, neon, argon, kripton, ksenon kimi təsirsiz qazlarla birbaşa qarşılıqlı təsirdə olmur. 6. Hidrogen fəal metallarla da birləşmə reaksiyalarına daxil olur. Reaksiya qızdırılma şəraitində aparılır. Bu zaman hidritlər adlanan ağ rəngli bərk maddələr əmələ gəlir. Metallardan yalnız berilyum və alüminium hidrogenlə bilavasitə qarşılıqlı təsirdə olmur. Hidrogenin mürəkkəb maddələrlə reaksiyası 7. Metallurgiya sənayesində bir qrup metalların alınması hidrogenin həmin metalların oksidləri ilə qarşılıqlı təsir reaksiyalarına əsaslanır. Yüksək temperaturda hidrogen az aktiv metalların oksidlərindəki oksigeni özünə birləşdirərək metalları sərbəst halda sıxışdırıb çıxarır, yəni metalları oksidlərindən reduksiya edir. Misin, mis 2 oksiddən, volfram metalının isə volfram 6 oksiddən hidrogenlə reduksiya olunması həm də əvəzetmə reaksiyalarıdır. Ekranda göstərilən reaksiya tənlikləri deyilənləri sübut edir. İndi isə gəlin, mis 2 oksidin hidrogenlə əvəz edilməsi video təcrübəsini müşahidə edək. Sınaq şüşəsinə qara rəngli toz halında olan mis 2 oksid əlavə edilərək ştativə bərk edilir. Sonra tutqacla sink və xlorid turşusunun qarışığından alınan hidrogen qazı kiçik borunun köməyi ilə həmin sınaq şüşəsinə daxil edilir və spirt lampasının alovunda qızdırılır. Bu zaman hidrogen qazı su ilə əvəz olunur və sərbəst mis metalı alındığı müşahidə edilir. Hidrogenin tətbiqi. Hidrogen alternativ enerji mənbəyidir. Görəsən, niyə? Çünki hidrogen gələcəyin ən təmiz ideal yanacağı olacaq. Belə ki, onun yanmasından ekoloji təmiz maddələr, o cümlədən su və çox miqdarda enerji ayrılacaq. Çünki onun yanma məhsulu yalnız su buxarı olduğundan hava çirklənmir. Bəs görəsən, hidrogenin hansı vacib tətbiq sahələri mövcuddur? Hidrogen qazından maye yağları, o cümlədən bitki yağını, bərk yağlara, məsələn, margarinə çevirmək üçün də istifadə edilir. Hidrogen ən yüngül qaz olduğu üçün aerostatların doldurulmasında tətbiq edilir. Hidrogendən metalları kəsmək və qaynaq edilməsi, yəni hidrogen qaynağı işlərində geniş istifadə edilir. Bununla da biz sizinlə
hidrogenin xassələri və tətbiqi mövzusu ilə tanış olduq. Diqqətinizə görə minnətdaram.